Salamlar, vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Binənin mərkəzində sizlər üçün bir ev çəkməyə gəlmişik. Akademiyanın arxasında aeroport yoluna da birbaşa yaxın bir məsafədə, hörmətli izləyicilər. Qapısına qədər asfalt, kommunalları yerində, qaz işığı, dövlət suyu. Sənədi çıxarışlı, köklü sənədi, dəyərli izləyicilər. Gözəl bir evdir. Həyətində baxın, qəşəng ağacları. Evin fiqurunu evdir, dəyərli izləyicilər, gördüyünüz kimi. Çox gözəl, həyət yan sahəsi geniş, rahat bir 2-3 maşın daxil ola bilər. Əsas odur ki, dəyərli izləyicilər, yerləşdiyi ünvan çox gözəl bir yerdədir. Akademiyanın arxasında aeroport yolundan gələndə binə yazısına sağa dönürsən, düz gəlirsən bu evə çıxır, hörmətli izləyicilər. 8 daş kürsülüdür, zirziləmsə rahat daxil olmaq olur. Geniş bir həyət yan sahəsi var. Burada evimizin kombi xəttləri yerləşir, gördüyünüz kimi isti su, soyuq su, bir də komutlar. Evimizin solunda, arxasında 1-2 metrə yaxın yer var, yəni ağaclar orada da var. Geniş bir evdir, hörmətli izləyicilər. Koridor sistemli evimiz, hörmətli izləyicilərimiz. Baxın, geniş bir daxil olan kimi koridor bizi qarşılayır. Solda evimizin qurma otağı, hardasa 6 metr uzunluğunda, 3 metrə yarım enliyində. Qəşəng bir pəncərəsi var, iki tərəfli açılan şəbəkə pəncərə iləndir. Otaqları da genişdir. Dördün dörd otaqlar, baxın dəyərli izləyicilər. Bir geniş otaq buradadır. Gördüyünüz kimi qoşadaşdan ibarətdir. Burada evimizin növbəti bir ikinci geniş yataq otağıdır. Əylik otaqlar normaldır. Qiymət deyəcəm dəyərli izləyicilər, super bir qiymətə 70 min manat. İnşallah real alıcısa çox gözəl endirim olar. Burada da sanuzel sanitar qovşağıdır gördüyünüz kimi. Və ən sonda evimizin mətbəx hissəsi. Mətbəxlə çək ətrafı. Dəyərli izləyicilərimiz, evimizin sənəti çıxarışdır, yəni köklü sənətli, kim istəsə, yəni kupça da özü düzəldə bilər. Kommunalları yerindədir, qazı, işığı, suyu, şirin sudur, yəni Azər sudur. Qiymət 70 min manat. Buyurun.